Sabunçu rayonu ərazisində azyaşlılar Qulu və Hüseyn adlı qardaşların ata və ögey anaları tərəfindən işgəncələrə məruz qalmasının araşdırılması məqsədi ilə Cinayət Məcəlləsinin 3 maddəsi ilə cinayət işi başlanılıb. Baş prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanovun verdiyi məlumata görə, iş üzrə ibtidai istindaqın tam hərtərəfli və obyektiv həyata keçirilməsini təmin etmək məqsədi ilə istindaqın aparılması Bakı Şəhər Prokurorluğunun istindaq idarəsinə tapşırılıb. Cinayət işi üzrə müvafiq ekspertizalar təyin olunub, şahidlər dindirilib və digər istindaq hərəkətləri aparılıb. Az yaşlı uşaqların ögey anaları və ataları tərəfindən ağır işgəncələrə məruz qalması faktı ilə bağlı araşdırmalar təkcə hüquq mühafizə orqanları tərəfindən deyil, o cümlədən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən də aparılır. Komitə Bakı və Ağcabədidə yaradılmış monitoring qrupu ilə birgə araşdırmalara başlayıb. Burada əsas bizim rəhbər tutacağımız təbii ki, prinsip ondan ibarət olacaq ki, uşağın təhlükəsizliyi, uşağın bundan sonra hansı mühitdə qalacağı, onun sosial-psixoloji durumu nə yerdədir, onunla hansı iş aparılacaq, təbii ki, fərdi qayğı planı tutulacaq, uşaqla bircə iş aparılacaq, ailəsinin vəziyyəti, sosial vəziyyəti öyrəniləcək və bundan sonra uşağın, belə deyək də, həyatı yenə də komitə tərəfindən nəzarətdə saxlanılacaq. İnsan hüquqları üzrə müvəkkil Ambusman Səbinə Əliyeva da Bakının Sabunçu rayonunun Zabrat qəsəbəsində Qulu və Hüseyn adlı qardaşların valideynləri tərəfindən zorakılığa məruz qalmaları ilə bağlı məsələyə dərhal reaksiya verərək baş prokurora müraciət edib. Müraciətdə zorakılıq ehtimalını, məsələnin ictimai və hüquqi məzmununu nəzərə almaqla nəzarətə götürərək araşdırılması, təqsirkar şəxslərin müəyyən olunması və görülən işlərin nəticəsi barədə məlumat verilməsi ilə bağlı məsələlər əksini tapıb. Xatırladaq ki, Bakıda yaşayan Qulu və Hüseyn adlı qardaşların ata və ögey anaları tərəfindən ağır işgəncələrə məruz qalması ilə bağlı məlumatlar və bu işgəncələri özündə əks etdirən fotolar, o cümlədən uşaqların babalarından ötən gün video müraciəti yayılıb.